Pinqvinlərin həyatını xilas edən özünə məxsus yeriş forması. İmperator pinqvinlərinin kürt yatma dövrü kəskin qütb qışı zamanına rast gəlir. Erkək pinqvin kürt yatarkən qida axtarmağa gedən ana pinqvin bala yumurtadan çıxana qədər 4 ay gəzərək qursağında qida toplayır. Dişi yumurtadan çıxan balanı götürəndən sonra erkək pinqvin uzun bir səfərə çıxır. Ancaq burada olduqca təəccüblü bir vəziyyət var. Pinqvinlər iri bədənli olsalar da, yerişlərini çətinləşdirən kiçik ayaqlara sahibdirlər. Bu isə daha çox enerji sərf etmələrinə səbəb olduğu üçün, az miqdarda qida ilə səfərə çıxan pinqvinlər üçün ölüm deməkdir. Elə isə necə olur ki, pinqvinlər kilometrlərlə yolu yeriyə bilirlər? Bu sualın cavabında yaradılış həqiqətini açıq aydın görə bilərsiniz. Pinqvinlər sağa-sola əyilərək yeriyirlər. Bu yeriş sayəsində böyük miqdarda enerjiyə qənaət edirlər. Əgər bu cür yox, düz addımlarla yerisəydilər, öz boylarında olan bir heyvanla müqayisədə 2 dəfə çox enerji sərf edərdilər. Amma bu xüsusi yeriş forması sayəsində yalnız yeriməyə başlayarkən və dayanarkən enerji sərf edirlər. Bu yeriş formasını pinqvinlərin özlərinin kəşf etdiyi və ya minimum enerji sərf etmək üçün nələr etməli olduğunu sınayıb birinə qərar verdiyi əlbəttə ki, iddia edilə bilməz. Pinqvinlər şaxtalı soyuqlarda sağ qalmalarını təmin edən bu davranışı doğulduqları andan etibarən həyata keçirirlər. Onların bu yeriş forması Allahın canlılar üzərindəki şəfqət və mərhəmətinin dəlillərindəndir. Pinqvinləri yaradan və davranışlarını onlara ilham edən uca Allahdır.